Bəyin dediyi mövzularda təlimlər və biliklər verilməlidir. Mənim son 17-18 ildə Azərbaycanda müxtəlif şirkətlərlə ünsiyyətli və rəhbər olaraq fəaliyyətimdə qarşılaşdığım kökən və iflas edən şirkətlərin hamısının, amma hamısının yanaşmasında məsələ Firudin bəyin dediyim problemlərdən səbəb olur onların o kökməsi. Azərbaycanda son 3 ildə çox ciddi dəyişikliklər baş verir, köklü dəyişikliklər və biz bugün Azərbaycan iqtisadiyyatında növbəti 20 ildə həlledici məqamların dəyişikliklərini biz bugün görürük. Ölkədə çox ciddi qeyri-neft sektoruna diqqət artdı və biz artıq məcburuq qeyri-neft sektorunu inkişaf etdirmək. Amma söhbət ancaq burada məsələ inkişaf etdirmək sözləri də bitməməlidir. İki saniyəlik, iki cümləlik sözlərin arxasında tonlarla məlumat və anormal həcmdə biliklər var və biz bu bilikləri istifadə etməyi bacarmalıyıq. Təəssüflər olsun ki, bizim biznesimizin ən böyük sıxıntısı bugün Azərbaycanda maarifləndirilmiş olmamasıdır. Çünki 2015-ci ilə qədər Azərbaycan biznesi məntiqi, intuitiv yanaşmayla idarə edirdi və Firudin bəyin olduqca doğru qeyd etdiyi bir məqam var ki, yüksək marjalar olduğuna görə şirkətlərin elmi, analitik yanaşmaya ehtiyac görmürdülər və buna görə də onlarda şirkətlərimizdə ancaq iki şöbə işləyirdi, satış və mühasibatlıq, pul gətirən və pul sayan. Amma bugün nə qədər də biz qlobal rəqabət desək, bizim şirkətlərimiz bugün Azərbaycanın yerli istehlakçısının ehtiyaclarını qarşılamaqda sıxıntı çəkirlər və biz ən bəsit məqamlarda biz gördük ki, biz müştəri olaraq, məhsul və xidmət müştərisi olaraq hər zaman bizə təqdim edilən xidmətlərdə məmnun deyilik. Və əgər 2015-ci ilə qədər Azərbaycanda iş dünyasında iki şöbə ön plandaydısa, bugün məhsulun hazırlanmasından tutmuş və məhsulun doğru şəkildə, doğru zamanda doğru insanlara təqdim edilməsi və ondan sonraki xidmətlərlə daxil olmaqla yüzlərlə vacib məyyarlardan ibarət olan biznes sözünün arxasında məhz elə elm və bilik durur. Mən hesab edirəm ki, bir ölkənin və bir millətin inkişafı üçün vacib olan iki ana məyyar, iki ana məqam var. O ölkənin elmi, alimləri, müəllimləri və ölkənin sahibkarları. Biz millət olaraq, biz dövlət olaraq öz elm adamlarımıza, müəllimlərimizə və sahibkarlarımıza sahib çıxmalıyıq və nəinki sahib çıxmalıyıq, biz onlara çox ciddi dəstək verməliyik. Buna görə də mən hesab edirəm ki, bugün Gəncə şəhərində bu kimi tədbirin keçirilməsi Azərbaycanın gələcəyi üçün çox ciddi bir toxumun yerləşdirilməsidir. İş dünyasından olan insanların və elm dünyasından olan, elindən olan yoldaşların bir araya gətirilməsi üçün çox gözəl bir platformadır. Bu kimi forum və konferansların keçirilməsi, Azərbaycanın regionlarında keçirilməsi bunun əhəmiyyətini daha da çox artırır. Çünki biz adətən bu kimi tədbirlərin Bakıda, paytaxtda keçirilməsini şahid oluruq. Və mənim son 3 ildə Akif bəy başda olmaqla bütün Azərbaycan Texnologiya Universitetinin idarəçi və rəhbərləri ilə sıx əlaqələr məsələ bunun üzərindədir. Texnologiya Universitetinin bu fəaliyyəti ancaq iş dünyası ilə məhdudlaşmır. Texnologiya Universiteti əslində bütün təbəqələrə bu mövzularda dəstək olur. Həm gənclərimizə, həm tələbələrimizə və son 3 ildə biz universitetdə baş verən ciddi dəyişikliklərin şahidi olmuşuq. Ona görə də mən Akif bəyə şəxsən və onun dəyərli komandasına bu şərəfli işində uğurlar arzu edirəm. Təşəkkür edirəm. Çox sağ olun.